Mintini adidim. Stone man yıllı kreymin. Mintini adidim. Stone man yıllı kreymin. Vay! Vay! Şaptalılar! Karap duradılar yine. Yav! İştahını ki. Vay! Salam dostlar, matrisa kanaliga xush kelibsizlar dostlar. Bugun sizlar bilan yana shu xovosa desangir, bir bola. Yo, aytganchalar xovosa desangir, aytashmasam shunaqa edi, qo'shimchasi yo'qdi. Karocha, shu o'yinni o'ynab mazza qilib dam olishga harakat qilamiz. O'zi to'rsin desam ekan, mazza qilib yuvinib turdim. Sizlar karocha qarab turgan ekansizlar, aka uyalib ketdim. Karocha sekingina ishtonni kiyib turib, video yozishni boshladim. Karocha, aka mana shu o'yinni bugun o'ynab, albatta domini o'ynab mazza qilib dam olishga harakat qilamiz. Videochamizni boshlashdan oldin eslatib o'taman, kanalimizga Abdush obuna bo'linglar, obuna bo'lmay kuzatib o'tirgan loylar juda ham ko'p ekan bizda. Karochakalar, ko'p gapirmasdan, ko'p gap eshakka yuk deganlarida sekingina biz o'yinni boshlaymiz akalar. To'g'risi esa akalar videoni pauza qilaman. Karochi, meni maytda ishim bordi. Endi boshla akalar, yurib chiqqandan keyin doim. Karochi, bo'lmasa biz sekin o'yinni boshlaymiz. O'tgan esa bor akalar, kirasizlar. Kelasizlar akalar, vashsha fayzli mana shu oshxonani qilgan edik va mana bu suvitlarni qo'ygan edik. Mana akalar, ko'rib turganlaringizni bilasizlar akalar, oldindan sezaman. Karuchi va nihoyat bugun kech kirdi akalar, ko'rasizlarmi? Kechkunan ko'rasizlarmi akalar? Yulduzlar, to'g'ri, men ham ko'rmayapman. Karuchi, bugungi xudo xolasa rejalarimizni aytsam akalar, xudo xolasa manbelarga nimalardir qo'yamiz, manbelarni kuvlab turib bastillab qo'yamiz akalar. Parosat yo'q akalar, qishda yuvingan. Xo'p, karuchi, bugun ham xudo xolasa yaxshi niyatlardan moshina sotib olmoqchi bo'lyapman akalar, ko'rasizlarmi akalar, orzuga ayb yo'qda. Mana yotog'imiz akalar, bilib turib akalar, aytyapman, men sezganmanda, o'tgan safar mana suyuklarni qo'yganman. Endi to'g'risini aytsam, sen ne tora ko'nyapti, ana shamda qanga turibdi-yu. Endi xudo xolasa bugun kamchiliklar to'g'irlab turib, suyuklarni ko'paytiramiz akalar. Qanday shunlaring? Xo'p, karuchi, bismillah aytib turib, bir boshdan suyut qo'yamiz akalar, ko'ryapsizlarmi? Aşağı ko'rinmayapti, men ko'rmayapman qisqasi. Xo'p, mana bu suyut, telizord qo'yamiz. Telizordda. O! Bu ana Donald Trampmi, shunaqamidi? Vau, gap yo'q akalar. Haliga xuddi men mol boqib yuraman, xuddi o'shalarga o'xshar ekan akalar. Prikol emas, hazil bu. Xo'p, vay akalar, vannani suyutini o'chirishdan esdan chiqib qoldi. Xo'p, ana, tirs, bo'ldi. Aqrab tuyin akalar. Oy, mana shunday kirsam nimalardir esimga tushib ketadi. Xo'p, o'tgan safar akalar bilasizlar, hammomda video boshlagandik, bu safar ham hammomni boshlandi. Endi bilasizlar akalar, to'g'ri desam men ko'p hammomga kirib turaman akalar. Xo'p, bo'lmasam akalar, sekin kunni salqinligida sekin mashinalar to'ldirishni boshlaymiz. Xo'p, meni fahm farosatimga hisoblaganda akalar, karuchi bizga kerak bo'ladi. Xo'p. Canım, sen o çiçin. Ben bunu olamaz akala. Ya, ne amca bu küçüğün bu? Bu, ben uyulagın nersem az mekine? Bu, karuchi $190 ken. Ne mekine ozu bu? Deme bu, kolu uladım onunla. Kana. Hop. Uy, ne tutay. Kichina qaraylar, vii, mana bu chumallarga suvitmi bu? Ya, ukam bo'lmadi bu. Karuchi, buni sotib olamiz akalar. Hop. Qancha ketar ekan? 125 ga bo'ldi, mayli. Hop, karuchi akalar, biz Mamutga suvit qo'ymoqchiman. Qanday akalar? Hop. Vii akalar, mamut gullarni xudo xolasa o'yinni mobaynida qo'yamiz akalar. Sizlar faqat lag bosib, paddeshga qilib tursangiz bo'ldi akalar. Hop. Mem. Ya, qavatib ketdi shoptoli. Xo'p. Shuni istamidi? Xo'p. Voy, loy qayga o'tib ketdi bu? Ha, mana ko'chaniki alohida ekan. Opa-na. Kanishni mash kerak akalar. Xo'p, buni qayga qo'yamiz? Men ko'cha qo'ysa bo'lmaydimi? Ha, ko'cha qo'ysa bo'lmasa kerak akalar. Xo'p, bo'lmasam buni karuchi mash burchiga qo'yamiz akalar. Qana. Tirs. Akalaringiz yo'q ama qanib turinglar. Xo'p. Akalar, ko'ryapsizlar, 1.5 ming dollarlik narsani xoligini qo'yib tashlagan akalar, bizda pul ko'pa bilasizlar. Xo'p, mana shu turalar tomonga qo'yamiz akalar. Bilasizlar, avaz boy deyishadi meni. Xo'p,
Oz qanaqa effekt beradi ekan sizlar buni ko'ramiz. Ana. Qani. Bismillah, parat qilma. Hop. Akala keruvchi qo'shnilarga foydada bu. Hop. Ana. Qani aslan akala zato baribir effekt berdi ekan bilasizlar-ku. Men har bir qilayotgan ishim effektli bo'ladi. Hoppa. O. Qana. Bu shopda olma, yonmayapsan sen. Ana, foyda berdim akala. Ya, foyda bera olmadim-a. Nima deysizlar? Yo, mana shu uyda oldiga qo'yib ko'raymi, akalar, nima deysizlar? Qana. Hop. Qani. Buni men bitta qo'yib ko'raylik, akalar, nima bo'larkin-a? Yo, jetda turgan yaxshi, Hop. Buni men bitta qo'yamiz, akalar. Tirs. Hop, endi bizga karuvchi kerak bo'ladi. Gul qo'yamiz, akalar, gul. Hop, azizaka, gul faqat qabrga qo'yiladi deganlarchi, yo'q akalar, shopda olinyapsizlar. Hop, karuchi, meni ko'zimga mamu choy. Bu nima bola, yotoqxonamdagi deyman bilan teng u bu. Buni Mamutga qo'ysammikan akalar? Sal qichamroq yo'qmikan? Sal pul, ozgina. Qo'p, men buni ichchi. Bo'ladimi akalar yo cho'ta yemadi akalar yemadi. Xo'p. Bo'pti bo'lmasam. Keruchi qaysini qo'yamiz akalar? Qaysindan? Xo'p. Mana bu narsani qo'yamiz akalar. Keruchi, mana bu narsani akalar qo'lga kirib qoldi. Keruchi, buni qayga qo'yish akalar 2 soatdan beri o'ylayapman. Mamutga qo'yib ko'rdim, cho'ta yemadi. Mamutga qo'yib ko'rdim, ishonasizlarmi akalar? Hojatxonaga mi qo'yib ko'rdim? Endi bilib bo'lmaydi akalar. Xo'p. Karuchi, men qaror qildim. Buni qo'ymaymiz akalar. Sal kichkinaroq qo'yamiz. Xo'p. Qaysi birini qo'ysamikin akalar? Xo'sh. Men buni qo'yamiz akalar. Ye! Vay, shoptol, buni allaqachon qo'yib bo'lgan ekanmiz akalar. Xo'p, bo'lmasa buni boshqa yerga qo'yamiz. Xo'p, buni hozircha qayga qo'ysamkin akalar? Uydizga qo'yib bo'ladimi? Kanishni qo'yib bo'lmaydi. Xo'p, keruchi, biz tomonlarda quyosh, mana bu tomondan chiqamiz, mana bu tomondanmi? Hamma shu tomondan chiqar akalar. Demak, biz buni alhamdulillah, mana bu tomonga qo'yamiz akalar. Xo'p, qani. Ana. Bu akalar vaqtinchalikka albatta bunda yotmayman, shuncha vay, shoptola. Mayli akalar chiqish yo'q. Men buni Mamutga qo'ydik akalar. Hozir ko'rasizlar qanday effekt berishini. Hozir. Mana qaranglar. Hop. Mana hozir akalar, hozirlar quyoshni chaqiraman, quyoshni. Hop. Ana. Ay mama jon, ay mama. Hayqirib ber ay mama. Bu ay mama emas, avzaga quyosh deyapsizlar, to'ppa-to'g'ri akalar. Xo'p, mana akalar ko'ryapsizlarmi akalar, vashcha afsun ko'rmanu. Xo'p, men bu narsa betta turadimi akalar? Karuchi akalar, endi quyoshni o'rtamizga chaqiramiz. Ana, o'rtaga keldim, markazga. Xo'p. Men bu narsa akalar cho'ta yeyaptimi yoki ja, anu yeyormadimi, nima deysizlar akalar? Buni bunday qilib, Mamutga qo'ysam nima bo'ladi? Ana akalar, fahm farosat ishlab qoldi endi menda. Bu nimaga uchmayapti bu? Nimaga? Buni motori yo'q akalar, bilasizlar-ku. Xo'p, endi betga akalar, mana qanga gul pul bir balo battallardan qo'yamiz akalar. Xo'p. Stol bor ekan. Yaxshi. Men buni qo'ysam akalar. Xo'p. Qani ko'ramiz akalar, qanday bo'larkin-a? Xo'p, buni ana. Vau, akalar, vashcha zo'r bo'ldi. Ne, o'tirib olib. Ye, sal uzoqroq bo'pti akalar, sal uzoqroq bo'pti. Xo'p. Buni sal Mamutroqqa. Hoppana. Endichi. Vau, akalar, bemalol oyoqni uzatib olib. Sekingina semizcha chaqib o'tirsa bo'lar ekan akalar. Yaxshi. Xo'p. Endi mana shu tomonga ham bitta ikkita stol qo'yib qo'ysamkin akalar, nima deysizlar? Xo'p. Mamut stolni qo'yamiz. Vashcha shikalat bo'ladi akalar. Yo buni bu yoqqa qo'yamizmi? Yo bu yoqqa qo'ysammikin? Hop. Qani? Yana bitta qo'yayman. Bo'pti akalar, sizlar uchun. Buni bunday qilib turib. Qani? Yaxshi.
Mən bunu indi səl surayım zəkələr. Hop. Vav. Gəp yox gələ. Otur gələrin gəp gətər ya. Torma gələ başı eşkələndə boldu mu? Bələh, nə gələ? Otayım fəhm farasat küşlü olayım mən mi? Hop, qança pulumuz var? Kərəçi bizə 6000 yaxın pulumuz var ekən. Kərəçəni soğuruş gələr gələ. Hop, nə olayımız, nə olayımız? Hop, haykəlçələ var ekən. Məşin sənim ya gələ? Haa, böldü, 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 şündüm. Hop, kərəçi, mən bunu iki ta qoyamız gələ. Endi bilim, bir ta gələ, kələcəyi də fərzətləmiz qoq bolşı mümkün gələ. Hop, bunu kərəçi arqaya qoysakən buluradı. Məhmət kə qoyamız gələ. Qaləyə bol. Qani, üç olsa boladı mı? Qani, bu məhəb ki, şaptalı. Haa, kərəçi bu tez kərəb, bab ta gələ, hazır toqlayamızda hazır. Wow, oturdu mənim, şaptalı. Hop, bunu alayamız hazır. Cinnə, bunu demədim, mən bunu dedim. Qana, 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 qana. Şu oyunu səl anda qəngisi, səl cənnət araq oyunu kənə gələ, fizikə gələ, səl tez qəraq, hop. Qana. Ənə şündə, evov. Doğdur əmən şəptalə. Ənə, əndə bolədə. Ənə, əndə. Ə, yo, yo, bolə gələ şündə. Buna qəndəy kelib oturuşka bolə gələkən. Ənə, əndə çi? İ? Ov. Parasədə baxam ikəm? Nə bulabdı? Mənim ərqəm ilə türüb bəmə aşım məhəb məkələ. Kərucu mə köçəyə qarab uçmaq üçün mən şaptalı. Qana qılışım kərək mən o. Yonu nə qırıb qıramızə gələ. Hop. Qadrəli. Nə mənim köçəyə qarab məhəb mənə. Vəy şaptalı. Qan nə qısam köçəyə qarab mənə gələ. Hop. Nə mə bəq qarab əmməmdə buzağını qorə oturam əmməmə köçədəyəgə. Hə? Mənə məmə köçəyə qarəşim kirək mənə şaptalı, qəndə otursam bələdi? Vəy! Kəri üçə gələ məşə tamən gə qara boğmasa gələ gələ. Əlin, məyəm deyərdik. Yaxşı, məmə də doğru yotsa bələdi. Xoop, indi nəmə kirək bizgə? Kəri üçə gül kirək gələ, gül. Xoop, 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 məmə səhəl kəttəli qələyəbdə gələ. Məmə məndən qəndə qəsəm gələ gələ, məşin ki qəsəm? Kərəçi, mən bir... Ya, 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 bəkə qoyub, o miydi? Kərəçi bunu məşəkə qoyamızı gələ. Hop. Yəni, nə masa bələr ki, nə? Mən bunu... Vay, bu, cək, hətta yu, bu, ha? Bu, qayda turar ki, nə, bu, ha? Hə, bu, kərəçi, məni şünüşüm boyca, məni kəlləmdə işləşi boyca, abdu yürə qoyuş gələn gələ, qəndə işləni. Hop. Bu, nə? Məhmətkə qoysak? İkincisini... İkincisini, ya ikincisiga, ya pul yetmeydi, ya bo'lmasa ji yetmeydi. Mana kela bo'laveradi. Xo'p, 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 xo'p. Bu nima? Bu bassenmi bu? A, 15 milli bor ekan. Yo, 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 bizga uni to'g'ri kelmaydi. Bizga mana buni sen bo'laveradi. Voy, voy, nima tutdi kela? Hozir tushib cho'milib olaman men. Xo'p, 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 xo'p. Ana. Voshay, yordam tushsam bo'larmikan-a? Hohohoho, suratını ilə qalayla gələ. Uyyyyy. Uyumusam, vəşşə, uyubub ki, tapda gələ. Çüklərim ki, qıt yapdı yo. Bu, azı mən çüsəm, bu su, qaq qarab, balət dənimə gəzir əkələ. Hehehehe. Hoop. Mən də yenənmə qoyamıza gələ. Yenənmə gəm. Hehehehe. Əndə biləslə gələ. Boyətkənimdə, əndə mən, uylənim, balaçə qalib gəsəm, ballarım qumda oynayıb da gələ. Vay, şaptali. Əvəzək, azı bu, appa qum, qap qaraqım, qap qitə düşsəz dəyəsələ. Tora gələ, qumdəm xoram qoramə nə gələk bəsə? Xoop. Məhəmət ki, yenə nəmə qoysam ki, nə gələ? Xoop, bu, boldu, bunu səyəm, boldu. Kərüçü, məhəmət nəmə... Yə, qodra ələ bu, cəkici nə yu? Xoop. Məhəmət nəsindən qoyamızı gələ. Bunusunu... Məhəmət ki, qoyamızı gələ, keç qanım, məzə qilib. Bəndə rəmantik əqli yurdum o gələ. Xoop. Yənənmə qoyamızə gələ. Mən kərəçü uyladım əgələ. Mən bu piyaninə bilən gitara, mən bu piyaninə, mən bu mən o bərabərlərdə sotu qalış gələsə. Tors etsəm, sotu amaqçı buldum əmə. Kərəçü çöntək qötərməyəb təkələ. Şunun üçün bir sizlərə işləb gələmiz ki, moşnə olamız gələ, moşnə. Xoop. Kərəçü bizə qızmət bağım toqa. 7000 dollar gə! Vay, bu, nəmə bala, uyuz quramız məndə? Vapa, nə?
Kalan gibi lan fazlıyor ki lan. En doğru, mücem yeni kçeliyim aslında ki lan zatu bab kette uyuyor ki lan kudaslam. Bu arada tabir toğhanemde, kerici toğhanem çabarak yani ki lan uyu, barak yani ki lan. Cah koy hanem çemesi toğhanem çabarak yani ki lan. Hop, kerici mehmana giriş ki lan. Ya bismillah. İyi. Ne me bala bu? Alo abi İbn Sina'nın payeti deyge uyumu değil mi ne? Bülü de ha satıramızda. Saç boyu için iyi sıkılamız. Hop. Şilip. Şilip. Bilesle kele maaşı oyunu görürsem nıkıl. Mektep hakkında söz başlayamazlar. Boşlarını artıp. Kere üçe kele mektepler boşla vallar iyi mi? Hop hop hop. Mehmet Sina koyamız. Kanı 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 ağa bular ki ne? Ooo. Wow, wow. Pırçız kele yaman va. Wow, üydü pırçız kele taşla tekan ama kele. Hehehe, zoru va. Hop, kere üçü min nima deyip duruyordum sizlerge ozu? Ozu bir insan deyip duruyordum mu? Ha kele, kere üçü mektepla nimala ulaptı? Yürüslem, gündelikler 2-3 lirge toldurup, menge uşap. Hop, hop, hop. Ha, kere üçü bet yota buladım deyim ana. Kerici akamız boydağ mı deyim ana? Hop. Bunu bunda yıkılgın yakışı. Hop. Heh. Böyle bu yan bizi yoksa gen takı salta yakan gela. Fakat işe kompüter yakan. Min sezdim de gela. Hop. Bu mette turadı. Az kurasla kompüter oladı gela. Min cevap biremen gelip mge. Kanı. Tırs. Hop. Şikaf. Eman bu nasıl? Uzun çok yıkılıp studiyaka biremen. Hop. Ettim mi mesela ki lan? Ben az kompüter alıp oğuladım. Hop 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 hop. Kani. Ben işte tur oradadı mı? Kani işte tur oradı da. Hop. Ben ne meyken bu? Bunu kere için Mehmet'e koysanız bu arada toga. Hop. Ya özür özür şapta alı. Vay akıl adaş gitme ana televizor eken kere için. Hop. Şimdi Mehmet televizorda boş geliyor koyamız. Kerici Mehmet'te men yoksa yat vali beyim alar kuruş çünkü kele tili zordu hazır kele Mehmet yok ayamız şilip az kuruşla kele kuruşla wow halı ki toga yu oy oynanım tetey wow bizi dela yu bu vay vay dela vay şey tut minde vagon vagon da kele hop neme kele yendizge ben neme bu bu kafel mi bu? Ben şüphemedim ben. Haa bu oldu. Normal ya normal ya doğru mu? Normal durup da. Hop bana. Kendisine normal bul ettim. Ben kılaman ne normal bulam. Hop tepeye koyamız. Tepeye bitti yitadı mı? Kendisine yitadı yorum ortam ikiler. Hop. Hop bana. Perdeler tutuvalı be kadreli. Hop. Mehmet güldenem koyamız. Gül verdim mehir bilen baklayıp olin negir bilen degen deyim ana. Bu khananı kereçi işi bitti. Meşe yorup yaşadım. Hop bunu bekliyemiz endi. Kayak kabaramız endi. Oo. Hop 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 hop. Yeni baş khanem. Oo. Ha paske düş gireyim ha. Üzür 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 üzür. Hazır hazır hazır. Kereçi paske çağır yaptı beni. Hop, men yetib keldim. Voy bo'l. Bul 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 panika qilmasin hozir. Hamma narsani sotib tashlaymiz akalar. Bilasizlar-ku. Hamma narsani sotib beraman. Qo'yib bersak akalar, ana ustoshlarimni sotarman akalar, ishonmanglar. Hop. Yaxshi. Lekin akalar, ne tushunmanglar, bu sotgan narsalarni menga sariq chaqa ham bermaydi. Faqat sotamiz, mana shu uyni o'ziga sarlab ketaman. Ya'ni ne tushunmanglar akalar. Tavsiye kesiz çatıp uzun ki arakka buluşla yapsın dişler mümkün. Yoy yoy yoy. Sile kereçi utayım ne doğru ile kendisiyle. Hop. Bunu satıp olmaydı mı? Hop. Şimdi biz memnunla tozlayıp çıkarmış. Pamparırım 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 param. Pamparırım pamparırım tantarırım taram. Tantarırım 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 taram. Tantarırım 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 taram. Bu ne? Hop. Bunu Mehmet'e koyamız. Yuyu. Kereci bitti botramız Mehmet'in ge. Bakka boyayımıza gele. Kana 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 kana. Oh.
Yaxşı. Yaxşı, yaxşı. Mənim yenə sürkəyimiz bitti. Yenə bitti batıramız. Hop, bunun üstünü bir oqa. Wow, yaxşı ez ol. Şimdi bunun üstünü Mehmet'e koyamız. Ana, iş bitti. Kere üçü şimdi pasken bitti oqa korsak. Yotkilerin kik biter ya. Hop, bet kere üçü aşkına buladı ki lan. Mümkün iş ne bu? Lette kuru alayım onu mağazını. Hop, bitki koyamız. Bunu sen tepeye koyamız. Ha, tepeye mas peski ki gel, peski ki. Hop, yaxşı. Bunu, ha bunu ya mem ki koyamız da. Hop, mem şaptalın sat varsa gel bulur adak gelir. Cüde halat bir hafta gelir. Hop, yaxşı. Memnun bu. Oldu tursa yaxşı mı yoki sel memnun tursa yaxşıroq kela. Hop hop hop. Aha. Yo yo akala suramiz ekan qarochi. Mamiga tekizmasak chuta ne to'kinyapti. Bekka halilik paladel tiqoramiz ekan. Hop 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 hop. A. Sig'adimi? Oo, sig'maydimi? Vay akala dadi sarb bo'ladi men buni bosh kerak qo'ysam hozir. Salminday nimadir qilish iloji yo'qmi? Menda turib tur. Hop, taqasak bo'lamikan akala? Sal. Ana. Yaxshi. Hozirroq sal taqa. Hop. Salminday yopishgin shaptola. Yaxshi. Buni ham yopishtiramiz akala hozir. Ana. Qanday aslam akala? Uddalaymanmi hamma narsani? Ana, endi menimcha sig'adi. Hop, qani. Vooo! Şey, izliyorsun yokla. Kureslam genial ne iş yaptı şeyimiz o biz. Ye! Bunu size kayga koyamam endi, men tepeye koyamam bunu. Endi bunu harakalı tıkıp olmayı da. Bopta endi bunu neyse ki teylep gel oramız akla. Hop! Bunu sen bunu yere koysam bulayım ki ne? Kendi işine buladı. Hop! Bu ne mi bu? Ha, bu tepede duradı mı bu? Böldü de hazırda yiyiz kılamız. Bunu ne kızım kolu yetmeye kalışı mümkün. Vahşi şey normalde. Hop. Ana. Vahşi izci yaşını. Uzumlu kuzum teyip git yaptı. Kuzum gitaş. Hop. Yine bundan. Kana. Vahşi şey izci yaşını. Ana. Haldeylik. Tepeye koyup bayayım ha. Hop. Kereç haldeylik. Mehmet'e dursa bulur adı. Bu blenderçe. Mən bu çeyrə turadı. Kiryush, bu nə idi bu? Ana yanğın çıxsa kəruçi bu. Mən bitə turadı. O, televizorun qoyasınmı, toğa? Hop, kəruçi televizor qoyulsa, kəruçi Məmmədə stol qoyuladı maşında. Demək, mən bitə turadı. Hop. Hoppa, nə saat gəbələ var məndə bitdə. Kəruçi saat məşdə turadı. Hop, ana, min nimadir akala ko'rasizlar, vashay opt boru. Kilalab qo'shilyapti menga. Hop, va keruchi mamda turadi. Endi ana o'tirib turganlar ham, ha, kanishni ko'rasizlar akala, men taxmin aytdim haliginda. Hop, bitta. Shaptoli sal proza tiqqan. Ikkita. Ana akala, bu xonani ishni bitirib ko'rasizlar akala, oshxonamisan? Yo'q, restoran bo'lib ketdi bu yoq, ha. Nuriyoldin qaylar. Endi to'rsaysan bu xonadan sal fahm farosat ishlamas ekan. Karochi suyut qo'ydirmadi. Mayli akalar shamda o'tirib o'lib ketsin. Bizga qizig'i yo'q. Tepa chiqish kerak menda. Hop. Nima qilish kerak endi, tog'a? Mana bu xonadami? Bo'ldi-da, hozir yes qilamiz. Hop, yaxshi. Hop, endi tozalash kerak ekan akalar karochi. Qani, sprigi. Yaxshi. Labidan bardozidan netayman xumar ko'zligim yuzlari gillalidan netayman shirin so'zligim bunda nima edi esimdan chiqib qoldi akalar. Xo'p, buni betga qo'yamiz. Bitta botiramiz bunda yana bitta.
Yaxşı. Bu yoxa gələməyiz. Hop. Olamız. Ol çapdı qaldı tezlə. İndi 46% işini bitirib bizə gələr. Kərəcə biz 3000 kukiga yarışa pul işləyib bizə gələr. Hop. Mən qızım eləyə bilər. Hop, bana eləy oldu. Hop, hop, hop. Nə qılış kerak indi tağa? Bildi. Qoyban olar ekan nakala bu yoq. Hop, hop. Divan qoyamız. Nima balo? Bu uyda hamma alohida yotadimi? Hatta bizga qiziqi yo'q. Hop, sal. Ha, bo'lmasa ekan, buni bunday qo'yamiz. Yaxshi. Buni adashmasam akalar bu xonada men o'ylashim bo'yicha qiz bola yotadi akalar. Chuta men his qilyapman. Hop, bunga ham televizor kerak ekan. Ha, bo'ldi, bo'ldi. Aytdim akalar, aniq qiz bola yotadi. Hop. Buni bekka qo'yamiz, kalonkani ikkita kerak bo'lar ekan. Yaxshi. Mənim suyuddan bu suyut mənim birgə girək bələ. Vay əgələ. 7000 dolar kəril. 7000 əgələ 7000. Vəşə köp bu. Özümdə gələ. Pəs təyi bu səm fəyizli yümdən qoymasın. Toğram əgələ. Əndi torsan səm bu uydan bəhərə bir sot oramız o. Zato bəhərə bir əgələ icərə də bu səm. Zato əgələ mehrim çüp bələ yap çüyə. Kəruçı mən bir oyladım əkələ, mən və aboyda obdaşab türüb Başqa çıraq, aboy qəqim kəldiyü, bu sələrgə yoxadım əkən, yox ki, yox mə? Bilməyib bənd əkələ Az kürsətəyəm qanan bolşunu Qarayla, mən sələ yolu ilə indi oyləb gördüm Xop, kəruçı, mən bunu qəqin aboy qoymaqçı boldum mə? Qanıydı? Hə, mən bu, qəsidi, qəsidi, qəsidi Mənə Vəşşi, boylandik əkələ Qay zor məkələ? Qaysı biri zor? Komentarə yazamız. Qorası zor mu? Yox ki, oqı zor mu? Oqı utayan bəmənilərdir ki, qorası ondanan bəttər bəmənilər ki, qaysı biri nək əkələ? Ya, özümüzdə bir parı sətlərdir, mən appaqın rəngimiz yaxşı məkələ, nəmə deyislə, ə? Kərüçü məşinə qoqoramız məkələ? Məşinə əsinə? Vav! Üydə açındıq rəylə əkələ. Uyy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 y
Yaxshi. Va, uyni qaraylar, uyda hashamdorligini qaraylar, hashamdorligini. Vashcha izi yashni. Hop, endi polni ham bir xil qo'yaym ha. Yo, polga bir xil bo'lish shart emas. Hop, karuchi yana nima qo'shamiz akalar? Nima qo'shaylik? Nima qo'shaylik? Hop. Men o'yladimki, men bu narsalardan qo'shayman deb o'yladim-u, karuchi bunga bo'sh joy topolmayapman akalar. Endi har qalay hammomga qo'yib qo'ymaymanmi, to'g'rimi? Aka hammomga qo'yib qo'yaman akalar. Men ham gitarani hammomga qo'yamiz akalar. Farosatim ishlab ketyapti men. Hop. Karuchi akalar, hammomga qo'ydim. Endi to'g'risinsa men mayda soatlab o'tiraman-da, shuni zerikib qolmaslik uchun mashin chalayib o'tiraman akalar. Qalay idea vashi zo'rmi? Yana bu ichimiz gitaristlar bo'lsa negativchilik qilmanglar akalar. Karuchi bu bu bilmadim akalar, o'shanaqa narsa. Xo'p, yana nima qo'yamiz? Baraban qo'yamiz, baraban. Ha, bu baraban faqat uyda turish kerakmi? Ko'cha tursa bo'lmaydimi? Hop. Men buni ko'chaga qo'ymoqchi edim akalar. Ko'chada chalayib turardim-da. Mayli chiqsa, karuchi bo'lmas ekan. Hop. Hop, men buni qayerga qo'ysa bo'ladi buni? Uyga qo'ysa bo'ladi. Akana shuni uyga qo'yib bo'ladi buni. Hop. Ye, kichinib ketdi bu. Men buni qo'yamiz. Hop. Ana. Şey gap yo. Endi buni ko'rishim ne? Yon boshlab ko'rilami? Yotib ko'rilamgina bu. Uy, balqchalar qo'yiladilar. Yaxshi, karuchi akalar, bugun uyni bezash anaqa ekan. Hop, yana nima qo'yamiz akalar? Hop, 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 hop. Mana nima ekan? Vo! Men asaldan shirin farzandlarimga akalar. Hop, buni karuchi mamlaka qo'yamiz akalar. Oh! Vashcha, bolachalar o'ynaydi akalar, bitta kelajakda, albatta. Hop, yana nima qilamiz? Hop hop, menimcha bo'ladi. Hop, endi akalar, bu uyda biz karuchi sotib olishimiz kerakmi? Shunaqangimi? O'yin ma'nosi shumi? Yo, o'zimiz yashab yuraveramizmi? Nima deysizlar akalar? Lekin
işte mehrim çıkıp geldi bu uyga karayla yatıp yaptır mazza qilib mamma qushni ko'rib o'tirsa bo'lar edi. Uyi yana qo'shnimni ko'rib o'tirsam bo'lar edi. Maylakilar karichi mana shu uyni sotib olamiz endi. Qanday qilib sotardi? O tog'a sotib olmoqchiman men. Ey sotib olmoqchiman karichi. Hop. Qanday sotardi akalar? Yo sotish uchun internet kerakmi? Hop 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 hop. Qanday qilib sotib olardi buni? O tog'a men buni sotib olmoqchiman. Qanday sotaman men buni? Oho. Akal ko'rasizlarmi? Bundan ham dahshat uy sotib olamizda keyin. Xo'p. Uy, akal uylar zo'rlining qaylar faqat pulim yetmaydi ularga. Xudo xolasa, mana shu uyimizni sotib olsak, qandaydir qilib turib, nimadir qilib turib, mana shuni uyni sotib olamiz akal, xudo xolasa. Endi bilasizlar akal, orzuga gap yo'q. Karichi, mana shu uyda qanday sotib olsa bo'lardi? O'tgan safar men ko'rdim-ku. Onun için internet yokuşum gereğim ha? Şimdi bak internet yok hanım bile megabayt bulması alam kılıp da gülü. Hop. Hop hop. Yok kere üçü bulmasam oyun doğum ettiremize gülü. Lakin kanayadır kılıp sot varsa bulardı. Yok bulmasam bu arada bugün yeterdi de oylayma. Çünkü videomuzdan bu normalde petke bağırıp bağlı. Jacko Petter varsam siyaka çıkıp durup akıla uğuşamaya koladı. Şunun için bugün silahla matrisi bol akıla kuresilem. Bugün hem kem ünce ünce ana işlak gelmiş o akıla. Şey dakşana silah taşadık. Huda halese king sefer ya kısmı da ya uyuz sot varken bulamız. Ya bu masam Mehmet Tepte Toyçak yeni moşnacı sot alamız akıla. Qara akalar uy vashiy zo'r bo'ldimi? Ko'zlan kuyyaptimi? Shaxsan o'zimda ham ko'zim kuyyapti akalar bo'yiga. Xo'p, bo'lmasa sizlar bilan matrisa bo'ldi. Keyingi videolarda ko'rishguncha joningiz sog' bo'lsin. Rahmat do'stlar.